Bilirsən ki, keçə bilməyəcəksən də, düzdür? Niyə gedib bu tərəfdə qalanları bədbaxt edirsən, qoymursan yolların keçsin? Sürmə də, qardaş, gözünlə də gör keçsin olursun, sonra sürdə. Paytaq küçələrində günün müəyyən saatlarında tıxac qaçılmaz olur. Bunun bir səbəbi də qayda pozan sürücülərdir. Xüsusilə yol ayrıcında işıqforun son saniyələrini gözləmədən hərəkət edənlər yolu iflic vəziyyətinə salır. Bu qaydanı pozan sürücülər bir neçə saniyə qabağa düşmək istəsələr də yolun ortasında ilişib qalır və digər nəqliyyat vasitələrinin də hərəkətinə əngəl törədirlər. Xatırladaq ki, bir neçə il öncə Bakı nəqliyyat agentliyinin təşəbbüsü ilə bəzi küçələrdə bu qayda pozuntusunu tənzimləyən sarı zolaqlar çəkilmişdi. Belə ki, növbəsini gözləmədən hərəkət edən sürücülər həmin zolaqlarda dayandıqları zaman onlara cərimə tətbiq olunurdu. Lakin bu proses tam olaraq başa çatdırılmadı. Həmçinin bütün yol ayırıcılara, kameralarla nəzarət fiziki cəhətdən mümkün deyil. İşıqlandırdığımız məsələ ilə bağlı sürücülərdən biri sosial şəbəkələrdə video paylaşıb. Avtosfer azın məlumatına görə, xoşa gəlməz mənzərə bir neçə gün əvvəl səhr-salatlarında qeydə alınıb. Görüntüdən aydın olduğu kimi, bəzi sürücülər işıq foru kösləmədən yol ayırıcına daxil olublar. Hətta qayda pozanların bir neçəsi piyada keçidinin üzərində dayanıblar. Nəticədə onlar həm sürücülərin, həm də piyadaların hərəkətinə maneə yaradıblar. Ümid edirik ki, tıxaca səbəb olan sürücülər az da olsa məsuliyyət hiss edəcək və xoşa gəlməz mənzərələr yaranmayacaq. Nərmin Əkbər, Avtosferaz. NaviMax, sevgililəriniz, daim yanınızda.